4495 abunatçılara sizlərə bir gün bazar görməyən maşını göstərdimi. 3-cü paytda Spark Metasvet. Yılı 2016-cı il. Probeki 64000 yurtdurdu. Kraski radnoy. Heçərinə kraski vurulmağan. Propan metan qaz qoymağan. Bizim yurtdurdu. Fakat şu kapotda bak. Kuş vurğanlı. Şurada azıraq uçqan yeri var ekən. Başqa həmin radnoy. Salonla bilən görüşdürüb tamam. Naleçi bu səbərlərdə barterdə qavur yox. Balonla taza qoyulğan götürdüğün zinə. Saka diski 3-cü pozisi. Az işlərini görüşdürüb tamam. Salonların götürdüğün zinə. Taza kimi götürdüğün zapas ki balon. Zapas ki balonu taza tuttu. Qoyulmanın daşı. Sveji maşin udar bomağam udar bomağam udar bomağan ekan yurtduğunuzu salonla yine zakoni 4 sveji işlere udar bomağam 2016 yıl 64000 probek kapotunu açıp veririz. Az kapotlarından, motorlarından görüştük o zaman. Koy verin. O var ya. Görüştük onası. Kondisyoner var mı? Kondisyoner, lüks kondisyoner. Kimdə kim şu Spark'ın satıb alsın, haqlıçılar bulsa şu ekranınızda görüntüdüğün rəqamlara telefonu gəliş bala verəsələ baxası 65 milyon som aytıb tuttu, gəliş elədi qayıt bərlədi etibarlarınız üçün kətlər əxmət, sağ olunlar, sələmət bulunlar.